Naxçıvan Dövlət Universitetində 15 yaşlı məktəblinin şəhidlərdən bəhs etdiyi kitabın təqdimatı keçirilib. Gənc müəllifin kitablarından ibarət sərgiyə baxış keçirildikdən sonra tədbirdə əvvəlcə şəhidlərimizin əziz xatirəsi bir dəqiqəli sükutla yad edilib, Azərbaycan Respublikasının dövlət himni səsləndirilib. Ali Təhsil Müəssisəsinin tədris və tərbiyə işləri üzrə prorektoru Rafiq Rəhimov tədbirdə qonaqları salamlayıb, onları universitetdə görməkdə məmnunluq duyduğunu ifadə edib. Prorektor Azərbaycanın ərazi bütövlüyü uğrunda canlarını fəda edən vətənin qəhrəman oğullarından bəhs edilən kitabı şəhidlərimizin ölməz ruhuna həsr edilən qiyməti bir tövbə kimi dəyərləndirib. Rafiq Rəhimov azyaşlı müəllifi təbrik edərək bu cür əvəzsiz bir əsəri ərsəyə gətirməsi münasibətilə onu təbrik edib. 44 günlük vətən müharibəsində qazanılan şanlı zəfərimizdən söz açan Azərbaycan vətən müharibəsi veteranları və şəhid ailələri Naxçıvan Muxtar Respublika Təşkilatının sədri Mir Məcid Seyidov Azərbaycanda həyata keçirilən gənclər siyasətinin əsasında ölkə üçün layiqli vətəndaş və sağlam nəslin yetişdirilməsinin dayandığını deyib. Vurğulanıb ki, ümumi lider Heydər Əliyevin əsasını qoyduğu müstəqil Azərbaycanın gənclər siyasətinin Prezident İlham Əliyev tərəfindən uğurla davam etdirilməsinin nəticəsidir ki, Azərbaycan gənclərin milli ruhda yetişərək işğal altında olan torbaqlarımızın geri qaytaranmasında əvəzsiz rol oynadılar. Mir Məcid Seyidov Sevindik Nəsiboğlunu şəhidlərə və 44 günlük vətən müharibəsinə həsr edilən kitabın çapdan çıxması münasibətilə təbrik edib. Sonra tədbirdə çıxış edən vətən müharibəsi qazisi, ehtiyatda olan kapitan Naxçıvan Qaziləri İctimai Birliyinin sədri Ceyhun Bayramov, Universitetin Elmi Kitabxanasının direktoru Xumar Məmmədova, filolog Gürcə fəlsəfə doktoru Dasent Xanəli Kərimli və şəhid ailələri müəllifin az yaşının olmasına baxmayaraq böyük iş ərsəyə gətirdiyini diqqətə çatdırıblar. Çıxış edənlər müəllifi təbrik edərək ona bu şərəfli yolda uğurlar arzulayıblar. Daha sonra çıxış edən Sevindik Nəsiboğlu bildirib ki, Möhtəşəm Zəfərin Nişanəsi adlı kitabın əsas mövzusu 1-ci Qarabağ müharibəsi, Atəşkəs dövründə 2016-cı il aprel və 2020-ci il Tovuz döyüşləri, nəhayət 44 günlük vətən müharibəsi zamanı canlarını qurban vermiş şəhidlərimiz, qazilərimiz, müharibə iştirakçıları haqqında həssaslıq, vətənpərvərlik, vətən oğullarının qısa, lakin olduqca mənalı və qürur verici həyat və döyüş yollarından bəhs edən publisistik məqalələr, şeirlər, şanlı ordumuza, qəhrəmanlığa həsr edilmiş şeirlər, eləcə də 1992-2020-ci illərdə vətən uğrunda canlarını fəda etmiş qəhrəman Azərbaycan oğulları haqqında müəllif tərəfindən yaradılmış Wikipedia səhifələri təşkil edib. Kitabda 76 şəhid, 2 qazi və 2 müharibə iştirakçısı haqqında məqalə və şeir, azad edilmiş ərazilərimiz və vətənpərvərlik mövzusunda 40-a dək şeir və 365 nəfər şəhidimiz haqqında ensiklopedik məlumatın yer aldığı diqqətə çatdırılıb. Əlavə olaraq nəzərinizə çatdıraq ki, 2008-ci ildə İmişli şəhərində anadolu olan və hazırda Xırdalan şəhərində yaşayan Sevindik Nəsiboğlunun Dünyam sana Azərbaycan və Hərdən uçmaq istəyirəm adlı şeir kitabları 2018-ci ildə Ulu Naxçıvanım adlı nəsr və könüllərə yol gəzirəm adlı şeir kitabları isə 2020-ci ildə nəşr edilib. Sonda müəllif şəhid ailələrinə, Naxçıvan qaziləri İctimai Birliyinə və universitetə təqdimata keçirilən kitabı hədiyyə edib. Məmməd Bağır Dünyam Aliyev, Sadə Əhmədov, Enduq Əbər.